Jag har tagit alldeles för mycket hänsyn till dig i vårt samliv. Jag tror att hänsynen tog död på kärleken. Om jag hade givit mig själv lov att inte reagera med dåligt samvete så hade jag sett att allt det vi sa och gjorde mot varandra var fel. Minns du efter Karins födelse? När vi inte längre kunde ligga med varandra. Satt oss ner. Och sa att det var självklart att det var två havandeskap ovanpå varandra. Och alla våra senare resonemang för att vi inte längre hade någon glädje av att ligga med varandra. Det var varningssignaler. Det lyste med röda lampor och stoppsignaler runt omkring oss. Men vi förstod ingenting. Vi erklärade oss nöjda. Tas. O var. Buyur. Neyse içirsen. Yok istemiyorum. Ne desen? Gördüğün gibi. Ne deyip geldin? Niye geldiğimi bilirsin. Yok, bilmirəm. Heç bu vəziyyətə geldim, necə geldiğimizi de bilmirəm. Günahkar sensin. İki həftədə evdən bayrağa çıxmıram. Bu dört divarın arasında qalmışam, sıxılıram. Necə məhv olduğumu bilmirsən. Bəlkə də bu iki həftə hər şey dərkəni mənim üçün yaxşı oldu. Yolun ortasına çatmadan sonuna gəldik. Bilirsən, insanlar heç vaxt bir-birini pis yaxşılarla qəbul etmirlər. Bir insan necədirsə elə də qalır. Heç vaxt dəyişmir. Sənin ciddiyimi bilirəm. Mən həmişə belə olmuşam. Ətrafımda heç vaxt insanlar olmayıb. Sən isə məni olduğum kimi qəbul etmişdin. Amma sonra anladım ki, daha tab gətirə bilmirsən. Məsələ tab gətirməkdə deyil. Səndəki yadlıq hissi məni də yadlaşdırdı. Və beləcə bir-birimizə olan hisslərimiz söndü. Sənə qarşı yad olmağım səni sevməməyin anlamına gəlmir. Bu iş yadlıq deyil. Mənə həmişə sərhədsiz sevmişsən. İndi isə bu iki həftə ərzində çox böyük boşluğa düşmüşəm. Və bu boşluğun içində yox oluram. Bu boşluq da müvəqqətidir. Hər şey keçib gedəcək, unudulacaq. Qarşımıza yeni insanlar çıxacaq. Heç kəs əvəz edilməz deyil. Deməli, hər şeyin unudulmasını istəyirsən. Unudulacaq zaman keçəcək. Fərqinə belə varmadan. İllər keçəcək. Ancaq bu sevgini
kiçik bir xatirəsilə yada saxlayacam. Bu xatirələr də zamanla məhv olur. Murad, vaxtında getmək lazımdır. Səninlə çox şey yaşadım, çox şey öyrəndim. Amma hər şeyin sonu var. Son da indidir. Bu qədər erkən bitməməli idi. Bu qədər asan olmamalı idi heç nə. Bu qədər asan deməməli idin ayrılmağımıza. Biz özümüzə aid dünyada yaşayırdıq. İndi isə məni tək qoysan. Əlbəttə.